Səbinə, indi fikir verdim. Elə bir burnun sən əməliyyatdır. Yo, yo, Özünü yo, təbii gözəllik məcburi kimi əməliyyatdır. Mən elə göstərir. bil Necə yəni? uşaqlıqda yıxılmışam, məcburi əməliyyat elədik. Amma yenə də deyəsən nəsə o deyil. Hə, birinci dəfə alınmadı, çox suni elədi. Məcburi ikincini estetik elədik ki, təbii görünsün. Hə, başa düşdüm, başa düşdüm. Bəs dodağın? Dodağım qışda çox qurumuşdu. Hə. Kosmetoloqa getdim, dedi ki, qurumasın deyə gel vurmalıyıq, məcburi, Gel, məcburi. yəni krem vuran O da mənzilə gel məcburi. Yo, vurmalıyıq. tez-tez quruyurdu. Qurumasın Hə, deyə başa düşdüm, gel vurdum. başa düşdüm. Elə bəs yanaqlarında nəsə qəribəlik var. Yanağımı uşaqlıqdan mama çox şapalaq vururdu, deformasiyaya getdi. Bir tərəfim əzilmişdi. Məcbur gel, məcbur. Hə, Məcbur. o da geldi. Hə, Hə. bildim. Bir dəqiqə. Bu çənəni eləmisən? Çənə uzatma, bir də botoksum var. Şu, bundan artıq. Gör nə deyirəm, indi biz sabah bir gün evlənərik. Başqa harandasa əməliyyat varsa de bilinmə. Qohum-əqraba qabağına biabır olmayıb. Ət çəkmə, qaynaq, qulaq balacalaşdırma, barmaq uzatılışma, ayaq uzadılmışa. Ha bala, yeri Barmağımın get, kəsməsi. Qıtay heç belə maşın yığmır. Sən özün necə yığdırmısan Elə belə? deyil də. Allah haqqı Qıtay Elə qələt deyil. eləyir yanında. Əlvüçə. Maya buraxmışam.